Putinin Bakıya gecə səfəri, Əliyevin qonaqpərvərliyi göstərməsi şübhəsiz ki, yaxınlığı vurğulayan haldır. Bunu erməni politoloq Akup Badalyan yazıb. O bildirib ki, liderlərin başqa bir ölkədə gecələməsi siyasi sferada mühüm önəm daşıyır. Maraqlıdır, bu ideyanın müəllifi Rusiya tərəfidir, yoxsa Azərbaycan? Bu sadəcə bir mərasim detalı deyil. Dövlət başçılarının səfərləri zamanı buna xüsusi əhəmiyyət verilir, çünki özündə siyasi mesajları ehtiva edir. Yaddaşım məni yanıltmırsa, 2005-ci ilin martında Putin Bakıya səfər etdi. Oradan İrəvana getməli idi. Mətbuatda belə bir fikir yazılmışdı. İrəvan elə istəyib ki, Putin Azərbaycanda deyil, Ermənistanda gecələsin. Putin İrəvana az qala gecə yarısı gəlmişdi. Badalyan qeyd edib ki, bu kiçik lakin əhəmiyyətli detal cari səfərin böyük gündəliyinin bir parçasıdır.